İnvestaş şirkəti sizi salamlayır. Ötən həftə Fed üzvlərinin faiz artımlarının sürətinin azaldılması yönündə açıqlamalarından sonra bazar iştirakçılarının Fed'in noyabr toplantısında faiz dərəcələrini 50 baza bəndi artıracağı yönündəki ehtimalları qiymətləndirməsi fonunda 109 bənd hədlərinə qədər gerilən dollar indeksi, Amerika'da açıqlanan ümumdaxil məhsulun həcminə dair statistik göstəricilər sonrası yenidən 110 bənd hədlərinin üzərinə yüksəldi. Lakin dolların dünya birjalarındakı gələcək qiymətini bugün Avrozonda açılanacaq inflyasiya və ümumdaxil məhsulun həcminə dair statistik göstəricilər, eləcə də Fed'in 2 noyabr tarixində keçiriləcək toplantısında veriləcək faiz qərarı və bu həftənin cümə günü Amerika'da açılanacaq əmək bazarı, xüsusilə NFP göstəriciləri müəyyən edəcək. Bu həftə cümə axşamı İngiltərə Mərkəzi Bankının toplantısında veriləcək faiz qərarı, eləcə də həm İngiltərədə, həm Amerika'da açıqlanacaq biznes aktivliyi indeksi göstəriciləri funt dollar məzənnəsində tendensiyanın gedişində həll edici rol oynaya bilər. Dollar indeksi üzərində təzyiqlər artmaqda davam edərsə, funt dollar məzənnəsi 1.1900 hədlərinə qədər bahalaşa bilər. Bu həftənin 4-cü ticarət günündə Türkiyədə açıqlanacaq inflyasiya göstəriciləri dollar Türkiyəsi məzənnəsində ciddi rol oynaya bilər. Son bir ayda üfüqi tendensiya sərgiləyən dollar Türkiyəsi məzənnəsində qiymət 18 TL 60 quruş hədd üzərində möhkəmlənərsə, lirə dollar qarşısında 19 TL-yə kimi uzlaşa bilər. Dollar indeksindəki toparlama fonunda qızıl 1640 dollara kimi gerilədi. Lakin dollar üzərində təzyiqlər artmaqda davam edərsə, qiymətli metalın 1 unsiya qiyməti yenidən 1680 dollara kimi bahalaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/xəbər saytına müraciət edə bilərsiniz. İnvestaz investisiya şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.